Şəhid ailələrinə verilən prezident təqaüdü artırıldı. Belə ki, prezident İlham Əliyev şəhid ailəsi üçün Azərbaycan Respublikası prezidentinin təqaüdünün artırılması haqqında fərman imzalayıb. Qafqaz İnfo xəbər verir ki, fərmana əsasən şəhid ailəsi üçün Azərbaycan prezidenti təqaüdünün aylıq məbləği artırılaraq 2019-cu ilin fevralın 1-dən 300 manat müəyyən edilib. Nazirlər Kabinetinə bu fərmandan irəli gələn məsələləri həll etmək tapşırılıb. Şəhid ailələrinə verilən prezident təqaüdü artırıldı. Belə ki, prezident